Salam, axşamınız xeyir olsun. Deməli, bugün izah eləyəcəyim bir dəqiqə 11 PDF yazılıb üstünə. Bu qalıb, bunun izahı olunmayıb. Burada deməli, ilkin sualımızda artiklın testidir gördüyümüz kimi. Temza çaydır, çay adıdır. Gördüyünüz kimi rivers yazıb ortada. Ən uzun çaylardan biridir. Çay su hövzəsi olduğuna görə Z artiklından işlənəcək. Yazdım Z'ni. İkinci də longest, sifətin üstünlük dərəcəsidir, burada Z yazıram. England ölkədir, boşluq, heç bir şey olmayacaq. North Sea, Sea dənizdir, bildiyimiz kimi Z artikli olacaq. Z, boşluq Z. Hansına düşür? Y variantına. Charles Dickens was a famous writer, Writer sayıla bilən təqsimdə artiklın önə keçirilir. Charles Dickens məşhur bir yazıcıdır. Həm Böyük Britaniyada, Böyük Britaniya ölkə adı olduğuna görə Z ilə işləmir. United States Birləşmiş ölkə olduğuna, Birləşmiş Ştatlar olduğuna görə Z olacaq. Boşluq Z, B variantındadır. İsmi yiyəlik halını istəyir. Burada əvəzliyə qoşulub, sual əvəzindən qoşulub. Xeyr, bu yiyəlik deyil. Amma bəzən əvəzliklərə qoşula bilər yiyəlik. Məsələn, everybody, apostrof S, məsələn. Everybody, yığını ötürdüm. Body, apostrof S. Hər kəsin, məsələn, arzusu, məsələn, dream. Bu yiyəlik sayıla bilər. Yəni, bəzən biz deyirik, ismə qoşulmalıdır. Bəzən əvəzliyə də qoşula bilir. Burada indi hal-hazırda what is your favorite subject? Sənin sevimli fənnin hansıdır? Is-dir burada gizlənən getdi. Deməli, tourist has found. Burada vöbüt gəlib. Deməli, burada gizlənən hasdir. Bunu çıxırdım, beyni çıxırdım. Birdən gördüm ki, bir dəqiqə buranı silim. An hour's search. 1 saatlıq axtarış. B variantı doğru cavabımızdır. Yiyəlik var burada, yəni arxa tərəfdə. Tim is collecting. Bilirdi ki, ING-li söz olanda başqa bir feilin gəlib-gəlməməyini axtarmalıyam. Başqa bir feil yoxdur deyə, deməli, burada gizlənən is collecting özü feildir. C variantı yiyəlik deyil, çıxdı. Burada apostrof S-dən sonra answered, vöbüt var. Burada yenə də yiyəlik yoxdur. Has answereddir, bu da çıxdı. Başqa bir yiyəliyə oxşar bir şey də yoxdur burada. Burada da yenə ING-li söz gəlib. Başqa baxıram ki, feil varmı? Yoxdur. Burada bəzən uşaqlar deyir ki, mənim burada to take part, iştirak etmək feildir də. Bu amma gördüyünüz kimi to take part nə formada gəlib? Infinitiv formasında gəlib, yəni məstər formada gəlib. Biz bilirik ki, əsas feillər məstərdən to-nu atmalıdır. Əgər bu əsas feil olsaydı, bu to olmazdı burada. Bu cümlənin əsas feili hal-hazırda is going-dir. Is going to take part. Yəni, burada da yiyəlik yoxdur. B variantını seçmişdik zaten. Düzəltmə isimləri istəyir bizdən burada. Düzəltmə isimlər bilirik ki, kök və leksik şəkilsizdən ibarət olmalıdır. Firework mürəkkəbdir, 2 sözdür, getdi. Biri çıxıram. Friendship, friend dostdan, friendship dostluq, bəli, 2-ni götürürəm. Build tikməkdən, building, bina. Build tikməkdən, building, bina. Bunu da götürürəm. Battleship, ship burada gəmi mənasına gəlir, döyüş gəmisi. Beg, dilənməkdən, beggar, dilənçi. 2, 4, 5. Düzgün cavabımız C-dədir. Cəm isimləri istəyir bizdən növbəti testimizdə. Bir dəqiqə buranı silim. 11-də bizdən cəm isimləri istəyir. Politiksin sonundakı S bilirik, kökün S-idir. Linguistik, bu politik siyasətdir. Linguistik dilçilikdir. Bundan sonundakı S kökün S-idir. Ekonomik iqtisadiyyat kökün S-idir. News sayılmayan isimdir. Y variantı qaldı. Yəni, sonu S-dən bitən bütün ismə qaça-qaça götürmürük ki, sən cəm isimsən. Xeyr, sonu S-dən bitir, sayılmayan ola bilər. A cup of coffee. A cup of coffee. Bir stəkan kofe. Bilirdik ki, sayılmayan isimləri hissə bildirmək üçün bu kimi ifadələrdən istifadə olunur və o qədər ki, hissədəki söz təkdədirsə, artikli olmalıdır. In the morning, in the afternoon, in the evening. Bu 3 ifadə Z ilə də işlənir, sözün olaraq da in ilə işlənir. Z düzgün variantımız B variantındadır. Növbəti testimizdə yenə possessive case'dir. Sportsman kökündən dəyişib cəmlənibsə, apostrof S olmalıdır. Biri götürürəm. In a day's time, gündüz vaxtı. 2 də ola bilər. Burada da yiyəlik, burada yiyəlik yoxdur. Çünki başqa bir feil yoxdur. Bura feil idi gizlənən, amma burada yiyəlik var. Burada it is interesting-dir. Is-dir burada to be-nin forması gizlənib. Policemen's deyə bir ifadə yoxdur. O cür də olmaz. The geese. The geese. 1-2-ni hələ ki seçmişəm. Doğrudur. Burada was easily heard in the village. Burada giz soyaddır uşaqlar. Soyad olanda soyad cəmlənib sonra cəmin yiyəliyi olmalıdır. Birdən qalsız yazıza düşər. Yox, elə bir şey deyil. Bu da cavabımız Y oldu. Sonra 14 soyadların yiyəliyini bilirdik də 14 13-ə qayıdıram təzədən. Soyadların yiyəliyi necə olurdu? Z olanda soyad cəmlənib sonra cəmin yiyəliyi olmalıdır. Yəni S apostrof olmalıydı, yazmışam üstünə.
Mənim qardaşım bir pilotdur. Pilot oxunur. He has got an interesting job. Job sayılandı. An interesting job. Interesting saytla gəldiyinə görə ən qoydum. N düzgün cavab C-dədir. Sayıla bilməyən isimlər istəyir. Park sayılar, niyə sayılmasın? C də sayılır. Pool hələ özü də sayılır. Bizdən sayılmayanlar istəyir. B variantı doğru cavabımızdır. C-də ansəs cavab sözü sayılmır. Sayılır daha doğrusu çıxdı cərgə. D variantında match sayılar, kriket də sayılar. Yox, kriket oyun adı sayılmaz. Wind külək sayılır burada. Qaldı B variantı sayılmır. Üçü də darkness qaranlıq, freedom azadlıq, historiya tarixdir. Sonra ofa qədər ki isə FU-nun tələbi ilə cəmlənib, düz də eləyib, biri götürürəm. Of yoxdur burada, a little bilir ki, axırın sözə aiddir. İstər balaca mənasında olsun, istərsə də kəmiyyət bildirən söz kimi olsun. Burada yəni heç iki formada da düzgün gəlmir. Niyə görə? Kəmiyyət kimi sayılmayan istəyir, bu sayılan cəmdir. Lap balaca mənası olsaydı, belə artiklı şopa aid olmağı düz deyil, bilirsiniz, getdi. Artiklın qaydasına ziddir. Ofa qədər ki isə FU-nun tələbi ilə cəmlənib, shoes da cəmdədir, problem görmürəm. Burada da trousers da cəmdədir, problem görmürəm. Ofa qədər ki isə a little sheets nə balaca mənasında, nə də kəmiyyət kimi düşünülə bilmir. Bir üst doğru cavabımız A variantındadır. Daha sonra baxaq nə var, gözümə səhv dəyən bir şeylər varmı? Xeyr, dəymədi. Birinci boşluqdan sonra cəm isim var, ikinci boşluqdan sonra cəm isim var, üçüncü boşluqdan sonra sayılmayan isim var. Many'dən sonra sayılmayan isim gəlməz, çıxdı. Few-dan sonra da eyni şəkildə. İkinci boşluqda sayılan isim idi. İkinci boşluqdan sonra heç bir şey çıxa bilmədim. Deməli, hələ ki A-nı çıxmışam və Y-ni çıxmışam, elədir. Birinci boşluqda minutes cəm isimdir. Cəm isim little-la da match-la da işlənməz. B variantı qalır. Few, FU və a little olsun, problemsizdir. B variantı doğrudur. Yəni çıxdaş metodu ilə getdim ki, hansılar. Yəni əvvəlcə isimlərin necə olduğunu müəyyənləşdirin. Yolunuz elə bir necə deyim açılsın, ondan sonra işləyin. Only a few days, yanlış istəyib bizdən. Only a few days problemsizdir. Only özünə sonra F-li olmaq şərti ilə few-nu və little ala bilir. Few da sayılan cəm istəyir, yəni A variantı doğrudur. Too many issues doğrudur. Too many-ni ala bilir, many də cəm isim alır, bu da doğrudur. 1 doğru, 2 doğru, yəni A, B doğrudur. C-də veredən sonra bəli, FU gəlməz. Bizdən də yanlış istəyir, bunu götürürəm. Too much salt doğrudur, yəni too much-ı ala bilir, much da sayılmayan istəyir, salt da sayılmır. So many-ni ala bilir, many də sayılan cəm istəyir, Y də doğrudur. Bizdən yanlış istəmişdi, C variantımız da yanlış. Doğru cümləni istəyir bizdən. Deməli, baxırsınız ki, burada children's deyilən bir ifadə yoxdur. Hələ ki, bunu çıxa bilirəm. Qalan baxırsınız ki, hamısı düzdür. Uşaqlar bəzən deyirlər ki, müəllim, bilmədim, nəyə baxım. Qarşıda burada işarə əvəzləyən gözünüzdən qaçırdırsınız. Beyni zaten çıxmışdım, beynə işim olmasın. Beyni silim. Deməli, uşaqlar, zət axı bu children'a aiddir. Deməli, bəzən uşaqlar deyir, müəllim, bilmədim hansına aiddir. Yox, yanındakına aiddir. Zət bu yanındakına aiddir. Zət tək istəyir, children cəmdir. Bu səhvdir. B də səhv idi. C-də zis tək istəyir, children cəmdir. Bu da səhvdir. Zət, bunu niyə çıxmamışam? Bu da səhvdir də. D də səhvdir ki, children deyilən bir şey yoxdur. Bəli, elə qaldı Y variantı. Zis yanındakı sözə aiddir. Yəni işarə əvəzliyi yanındakına aid olur bu halda. Çünki burada yəli ara kəsdi, qoymadı o tərəfə getsin. Buna aiddir və children da təkin yəli kimi olub, kökündən dəyişdiyinə görə. Painting cəmdədir. Cəmin də xəbərli cəm olar. Word-də cəmdədir. Y variantı doğrudur. Məsələn, nə vaxt olar ki, məsələn, zis yanındakına aid olmaz? Məsələn, zis, red, məsələn, ball. Burada yanındakına aid deyil. Çünki red burada sifətli təyin edicidir. Məsələn, o halda olmaya bilər. Mostdan bağlı məqam nə idi 20-cidə? Most deyirdi ki, özündən sonra yalnız sifət gələndə Z artiklı alır. İstər of gəlsin, istər isim gəlsin, artikl almayacaq. Sifət də gələndə niyə alır? Çünki sifətin üstünlük dərəcəsidir. Deməli, birinci tərəf boşluqdur. Çıxdım, boşluq. In Caucasus are gorgeous. Deyir ki, Qafqaz da nədir? Məkan adıdır. Yəni, orada da Z olmaz. Bu da getdi, B variantı getdi. Amma Qafqaz dağları desəydi, silsilə kimi götürülsəydi, o da Z olardı. Amma hal-hazırda boşluqdur. Simple, sadə isimlər istəyir. Deməli, whiteboard mürəkkəbdir. Aktristdə şəkilçi var, getdi. Studentdə studydən student yaranıb, getdi. Aktorda aktdan aktor yaranıb. Hərəkət etməkdən aktrisa, aktyor yaranır. Deməli, A variantımız doğrudur. Sadələrdir.
Monumentdəki burada tutanda manu deyə bir söz olmadığına görə o da sadədir. Bəzən uşaqlar deyir ki, ment axı şəkilçidir. Bəli, ment şəkilçisi var, amma burada şəkilçi deyil. Bir-iki sözümüz var da ment olub da sadə olanlar. Monument, moment, dokument, parlament falan. Mürəkkəb isimləri istəyir burada bizdən də iki sözün birləşməsi. Bu mürəkkəb isim istəyir də bizdən elə. Attraction-da şın şəkilçisi var, bu çıxdı. Statement-də ment şəkilçisi var, bu çıxdı. Y variantda middle sadədir, bu çıxdı. Dom şəkilçisi var, bu da çıxdı. Variant qoymadım deyəsən, hə, yox, D variantıdır. Eyelash kiprik deməkdir. Ay, göz və lash sözləri. Playground-dakı playground iki sözün birləşməsidir, D-dır.